Salam uşaqlar, 8-ci sinif böyük summativ 2 nümunəsinə baxırıq. Birincisində deyir ki, assist sözünün düzgün mənasını seçin. Uşaqlar, assist nədir? Kömək etmək. To help or give support to someone, kiməsə kömək eləmək, dəstək olmaq A variantı düzdür. Buraları təmizləyim. Sonra isə deyir ki, hansı söz aşağıdakı verilmiş cümləyə appropriate, yəni uyğundur. When the dog saw us, it began to... It bizi görəndə o başladı neynəməyə? Hürməyə. B variantı howl. Which phrase is appropriate in the given sentence? Deyir, aşağıda verilmiş cümlədə hansı söz uyğundur? I changed my mind and decided to go to the party. Mən deyir, fikrimi dəyişdim, change my mind və partiyə getmək qərarına gəldim. Sonra dördüncüdə düzgün söz önünü seçin. My teacher advised me not to give up and preparing for the exam. Preparing olmayacaq, prepare olmalıdır, ing olmamalıdır. Müəllimim mənə məsləhət gördü ki, vaz keçməyim və imtahanlara hazırlaşım. Choose a correct variant. Düzgün variantı seçin. A few juice sayılmayanda few olmayacaq. A little advice. B variantı düzdür. Advice sayılmayanda a little olacaq. None is a book. None isimlərlə birbaşa işləmir. Özündən sonra mütləq of gəlməlidir. C variantı səhvdir. Few coffee. Coffee sayılmayanda few istifadə olunmayacaq. All of Y variantı da səhvdir. Niyə? Çünki all of-dan sonra mütləq bir determiner the article olmalıdır. All of the pictures. Yəni, başqa determiner yoxsa heç olmasa z-si olmalıdır. Belə birbaşa isimlə sayılan isim cəmdə işlənə bilməz. Okay? Ona görə də bizdə hansı olacaq? Uşaqlar B variantı. 6-da sinonimlər olan düzgün cərgəni seçin. Sinonim tiny, huge. Tiny xırda, huge böyük deməkdir. Amazing, dreadful. Yəni bunlar antonimdə. Amazing möhtəşəm, əla, heyrətamiz, dreadful bərbad. Messy, səliqəsiz, tidy, səliqəli. Ordinary, unusual. Ordinary, adi, sadə, gündəlik. Unusual, qeyri-adi. Cozy, comfortable. Y variantı ikisi də rahat deməkdir. Sonra 7-də deyir ki, cümləni tərcümə edin. Never interrupt people when they're talking. İnsanlar söhbət eləyəndə onların sözünü kəsmə. İnsanlar danışanda sözlərini, onların sözünü kəsmə. Sonra 8-cidə deyir ki, cümlə qurun. Uşaqlar, cümlə qurmaq üçün mübtəda xəbər tamamlıq. A, mübtədamızı tapırıq. Sonra nə gəlməlidir? Xəbərimiz assist. Baxın, xəbəri tapıram. Xəbər nədir? Fe'l. I assist. Sonra tamamlıq gəlməlidir. Kimə mənə kömək eləyirəm? To the... Aha, uşaqlar, bir dəqiqə. Burada başqa şeylər də var. I am always ready. Burada to be iləndir uşaqlıq xəbərimiz. I'm always ready to assist. Mən həmişə hazıram. Nəyə hazıram? To assist elderly people. Elderly people. The elderly. Burada Z artikli olacaq uşaqlar ortada. Bunun yaşlıyla yazım ki, gözünüzə görsənsin. I'm always ready to assist the elderly. Mən həmişə yaşlı insanlara kömək etməyə hazıram. Sonra 9-da write a given in the correct tense form. Aşağıda verilmiş cümlələri düzgün zaman formasında yazın. Get var. Hansı zaman olacaq? Bitmiş zaman. He has not decided. Qaydalı fe'ldir. Qaydalı fe'llərdə fe'lin sonuna sadəcə id şəkilçisi əlavə etməklə düzəlir. O hələ də xaricdə oxumaqla bağlı qərar verməyib. Sonra last night. Last keçmiş zamandır. Keçmiş sadə zaman. O deyir bizə söz verir ki, keçmiş sadə zaman qaydalı fe'ldir. Fe'l sadəcə sonuna id şəkilçisi əlavə eləməklə düzəlir. O bizə söz verir. Qalanlar olduğu kimi qalacaq uşaqlar.
Okay. She promised not to tell a lie last night. O bizə keçən gecə söz verdi ki, yalan danışmayacaq. Sonra deyir ki, feilin düzgün formasının altından xətt çəkək. Both of the girls, qızların hər ikisi, uşaqlar 2 nəfərdir, both, hər ikisi. Xəbərimiz cəmdədir, ona görə də like seçəcəyik. Likes bu S sonluğu, yəni xəbərin təkli olduğunu göstərir. To dance at a party. Deyir ki, qızların hər ikisi partidə dans etməyi çox sevir. Neither of the students, uşaqlardan heç biri for today's is, burada heç birisi izlə olacaq. Bugünün dərsinə hazır deyirlər. Okay. Deyir ki, aşağıdakı cümlələri must, don't have, can't-lə bitirin. You must hurry, sən tələsməlisən. Niyə? Çünki deyir, gecikəcəksən, yoxsa gecikəcəksən. You can't. Can't həm də dedik ki, demişik ki, yəni qadağanı bildirir. Sən burada oynaya bilmərsən, təhlükəlidir. They don't have to. Don't have to. Take an umbrella, it's not raining now. Onların deyir, zontik götürməyə ehtiyacları yoxdur, lazım deyil, yağış yağmır çünki. Sonra be about to, be due to, be able to. I am about to. Yəni hal-hazırda nə isə eləməyə hazırlaşırıqsa, onu about to ilə veririk. I'm about to eat, yəni indi yeməyə hazırlaşıram. Can I phone you back? Məsələn, sonra zəng eləyə bilərəm. Sonra she won't be able to reach the meeting in time. O iclasa vaxtında çata bilməyəcək. Bacarıqsızlığı burada göstərdi. The plane is due to. Cədvəl üzrə hərəkət edən şeylərə də due to ilə verə bilirik. To arrive in London at 6 o'clock. Təyyarə deyir Londona saat 6-da çatacaq. Və 13-də deyir ki, feilin düzgün formasının altına xətt çəkin. They offered. Uşaqlar offer özündən sonra to məstər tələb eləyir. Suggest isə, suggest feili offer'ın sinonimi, təklif etməyin. O isə gerund tələb eləyir. Ona görə də to visit. They offered to visit the British Museum yesterday. Onlar təklif elədilər ki, dünən Britaniya muzeyini ziyarət edək. I don't mind. Mind'la isə having, gerund. Break after her work. Gərgin işdən sonra fasilə verməyə etirazım yoxdur. We often practice to play the piano. Bir dəqiqə uşaqlar. We often practice studying. We often practice playing. Burada da gerund olacaq. Biz tez-tez deyir piano ifa etməyi practice məşq edirik. I like to live in Spain one day. I like to live. Burada elə to live-dir də. Mən bir gün İspaniyada yaşamaq istəyərəm. James proud of winning. Burada gerund olacaq. Sözünlərdən sonra mütləq gerund. The competition. Mən James deyir yarışma udmağa görə fəxr edir. Sonra adjective və yaxud da adverbin altından xətt çəkin. She looked beautifully. She looked, look özündən sonra sifət istəyir. Nə oldu? Ruçkam niyə yazmır? She looked beautiful as a party. O partidə gözəl görsənirdi. Ted's mother scolded him as he behaved badly. Ted'in anası onu danladı, o özünü pis apardığına görə. The meal tastes delicious. Dadlamaq, görsənmək, ondan sonra səslənmək və s. Bunlarla biz zərf verə bilmərik, sifət verəcəyik. Yeməyi qəşəng dadır, dadlı dadır. He looked at the pictures curiously. Burada look feili uşaqlar baxmaqdır, yəni hərəkəti bildirdiyinə görə. Bayaqki görsənmək idi, hərəkət deyildi. Məsələn, yorğun görsənirsən. Bu hərəkətdir, yox. Hal vəziyyəti göstərir. Hal vəziyyəti göstərdiyinə görə sifət işlətdik. Amma burada uşaqlar hərəkətdir, baxır. O deyir, şəkillərə maraqla baxırdı, curiously. Ona görə də zərf seçəcəyik. Stay quiet. Burada uşaqlar yenə də
Sakit dayan, sakit. Burada hal vəziyyəti ingilis bu cür felləri hal vəziyyətindən ifadə elədiyinə görə stay quiet deyirik. I'll get angry. Sakit dayan, yoxsa mən əsəbləşəcəm. Belə felləri də əzbər öyrənmək lazımdır uşaqlar. Və indi də deyir ki, mətni oxuyun və suallara cavab verin. In today's world, it's impossible not to realize the importance of education. İndiki bugünkü dünyada təhsilin vacibliyini anlamamaq qeyri-mümkündür. Nowadays, most countries give special attention to developing national and given educational programs and government grants to schools. Və indiki dövrdə əksər ölkələr inkişaf etməkdə olan millətlərə xüsusi bir diqqət ayırırlar və məktəblərə təhsil proqramları və hökumət qrantları, mükafatları verirlər. Education begins at school. Təhsil məktəbdə başlayır. Schools give us a wide knowledge about the world around us. Məktəblər bizə ətrafımızdakı dünya haqqında geniş bilik verir. Knowledge is gained both from textbooks and lessons taught by life. Bilik həm məktəblərdəki bu textbooklardan, dərsliklərdən, həm də ki, həyatın öyrətdiyi dərslərdən öyrədilir, qazanılır. Schools also help us to build our character and to develop discipline. They teach us to respect others. Məktəblər həm də bizə xarakterimizi qurmağa və disiplin, nizam-intizam yaratmağa, eləcə də başqalarına hörmət etməyə öyrədir. Education is important because it makes people good citizens. Təhsil vacibdir ona görə ki, o həm də insanları yaxşı vətəndaş edir. Well-educated people are responsible for the better future of the country. Yaxşı təhsil almış insanlar ölkənin daha yaxşı gələcəyi üçün məsuliyyət daşıyırlar. A nation can never grow without education. Bir ölkə, bir millət təhsilsiz heç vaxt inkişaf edə bilməz. Society can survive if it provides young people with access to education. Və cəmiyyət o vaxt xilas ola bilər ki, o öz gənc insanlarına təhsilə giriş imkanı yaradır ki, bunu bizim ölkəmiz edir. Çox təəssüf ki, uşaqlar oxumurlar. Oxumamağı uşaqlar özləri seçirlər. Hər cür şərait var, amma uşaqlar oxumurlar, uşaqlar. Çox təəssüf. Və deyir ki, what's the passage mainly about? Mətn əsasən nə haqqındadır? The importance of education, təhsilin önəmi. İkincisində, to give something to somebody or make it available for them to use. Deyir ki, kiməsə nəyisə vermək və yaxud da onlara bunu imkan yaratmaq ki, ondan istifadə etmək. Bu to provide, təmin etmək. What does word it refers to? Altına xətt çəkilmiş it nəyə aiddir? Altına xətt çəkilmiş it mən görmürəm uşaqlar, siz görürsünüz. Yəqin cümlədə bir dənə it olar da. Mən görmürəm, siz görürsünüz. Dən buradadır. Burada da var, amma burada hələ ki gelmir də. Buradakini yəqin soruşurlar. Bu ikinci iti. Orada da ki bu society olacaq. A variantı. Çünki deyir society o vaxt xilas ola bilər ki, əgər o insanlara təhsil versə, nə versə society, yəni cəmiyyət. Write uncountable nouns at least from the text. Mətndən ən azı 3 dənə sayılmayan isim yazın. Importance bir sayılmayan isim. Importance vaciblik, əhəmiyyət. Education 2 sayılmayan. Education. Attention bu da sayılmayan. Elə birinci abzasdan nə qədər yazdıq? Attention. Bu qədər uşaqlar, bəyənin, abunə olun, paylaşın. Qəşəng kommentlər yazın, sağ olun.